Hürmetli dostlar, bugün ben size yine fizika fenden birinci ve dördüncü ihtisas grupları için tələbə qəbulunun 2021-ci ildə tərtib etdiyi məsələlərdən ikisini həllə tanış edəcəm. Məsələnin şərti belədir ki, eyni kütlədə iki yaylı rəqqasının rəqsləri x1 bərabər 0,1 kosinus 6t və x2 bərabər 0,2 kosinus 2t qanunla baş verir. Rəqslərin tam mexaniki enerjilərində hansı münasibətlər doğrudur? Burada cavablar verilib. Deməli, hər bir yaylı rəqqas üçün hərəkət təyinləri burada verilib. Bizdən bunların tam enerjilərindən, tam mexaniki enerjilərindən deməli, münasibətini soruşur. Və qayda məsələn, tam mexaniki enerji, yəni yaylı rəqqas üçün Xm kvadrat bölü 2-dir. Burada tənlikdə baxanda burada, deməli, Xm birinci tənlikdə 0,1, ikinci tənlikdə isə 0,2-dir. Sonra burada K'nı biz tənlikdə burada 6, deməli omeqanın yerində burada 6 durur. Bu tənlikdə isə omeqanın yerində 12 durur. Və burada biz K'nı yəni əvəz edirik omeqa bura M kimi. Yəni bilirik ki omeqa 0 kvadrat bərabərdir K bölü M-dir. Və oradan K'nı biz bu burada deməli omeqa bura M kimi yazırıq. Sadəcə burada küçələr eyni olduğuna görə sadəcə burada omeqa 1 M XM 1 kvadrat bölü 2. İkinci tənlik üçün yenə də K2 XM2 kvadrat bölü 2. Və K'nın yenə də burada omega 2 kvadrat M XM2 kvadrat. Sonra bunları tərəf-tərəfə bölürük. Yəni Y2 bölü Y1 kimi. Burada yəni M'lər eyni olur, ixtisar gedir. Sonra qiymətlərini qoyuruq yerinə burada. Yəni omega burada 12-dir, kvadrat 144. Burada amplitud kvadrat 0-dan 104. Eləcə də birinci tənlikdə 36 bıraq 0-dan 101 və tərt böləndə burada alınır 16 və buradan da alırıq ki ikinci yaylı rəqqasının tam mexaniki enerjisi birinci yayın tam mexaniki enerjisinin 16 dəfə böyüdür. Yəni cavab burada A variantıdır. Digər məsələsi belədir. Deməli amperimetrin birinci amperimetr göstərişi, yəni burada birinci amperin göstərişi deyir 4 amper olarsa A2 amperimetrin göstərişi nəyə bərabərdir? Burada yəni burada R ilə 2R müqamətləri, yəni burada paralel birləşib. Əgər birinci amperimetrin göstərişi 4 amper isə, aydın məsələ ki, naqillər paralel birləşdikdə onlardan axan cərəyan iştirakçılarının nisbəti müqamətlərin tərs nisbətinə bərabərdir. Ona görə əgər buradan 4 amper axırsa, deməli buradan axan cərəyan iştirakçı 2 amperdir. Onda bu burada axan cərəyan iştirakçı 6 amper olur. Və burada axan cərəyan 6 amperdə burada R və üç yerdən axan, müqamətdən axan cərəyan iştirakçılarının cəminə bərabərdir. Eləcə də bu burada, yəni üç yerdən el burada da paralel birləşdiyinə görə orada da həmin müqamətdən axan cərəyan iştirakçılarının nisbəti onların müqamətinin tərs nisbətinə bərabərdir. Və burada əgər biz el müqamətdən axan cərəyan iştirakçılarının i3-sünə işarə edək, buradan üç yerdən axan cərəyan iştirakçılarının i2-nə işarə etsək, yəni 6 amper bərabər i3 üstə gəl i2. Əgər bunların biz nisbətini yazanda alınır 3. Yəni buradan i3 bərabərdir 3i2. Gətirib buradan nəzərə alınanda görürük ki, yəni i2 bərabərdir 1,5 amper. Deməli həmin bu amperimetrin göstərişi olacaq 1,5 amper. Bu qədər.